Almanya'dan deportasiya olunan ve narkotik maddelerin satışında ittiham olarak 4 aydan çoktur saxlanılan Pünhan Kerimli'nin işiyle bağlı iyunun 8-də Bakı Ağır Cinayetler Məhkəməsində növbəti məhkəmə iclası keçirilib. Məhkəmə iclasına Pünhan Kerimli'nin atası Vahid Kerimov, vəkil Cavad Cavadov və hüquq müdafiəçisi Zəfər Əhmədov buraxılıb. Məhkəmə açıq olsa da ictimai fəallar, jurnalistlər məhkəməyə buraxılmayıb. Məhkəmə iclasından sonra hüquq müdafiəçisi Zəfər Əhmədov və Pünhan Kərimovun atası Vahid Kərimov jurnalistlərə açıqlama verib. Vahid müəllim, Pünhanın atası ifadə verdi. Daha 8 olur, həmin gün hal olurlar. Və çox qəribədir ki, bu özür bilmədən, bəlkə də hakimlərdən biri kimi hesab edir yəni. Kəngərli Orxan adında bir prokuror idi, yeni prokuror. Deməli, həmişə işdə olan prokuror səhvini başladı Bəkirə göstəriş verməyək ki, burada sədətlər yazılı verilməlidir, nə olmalıdır, biraz yəni çox çox formada, ona görə də mübarizə düşdü. Proses gələn həftə bayrama düşdüyünə görə 2 həftədən sonra davam edəcək. Yəni vəsadətlər də qəbul olunmadı. Birincisi, kamera göstəricilərin götürülməsi haqqında vəsadət qəbul olunmadı. Pünhan özü ekspertiz aniyyəndən keçirilməsi haqqında vəsadət verdi. Bildirdi ki, heç bir ekspertiz aparılmayıb, onun qanunundan ona yüz götürülməyib. Bu da rədd olundu. Pünhanın, deməli, narkotikin mənbəyi və alıcılar haqqında nə olmaqlardı haqqında sual verdi. Hakim də bildirdi ki, onsuz da işdə yerə və materiallar yoxdur. Yəni, həmişəki kimi də 234.4.4.3 olmağına baxmayaraq, işdə nə alan, nə satan yoxdur. Yenə əksin, naməlum qadatdan alır, özü üçün istifadə eləmək üçün alır. İndi o mənada biraz ümid var ki, bəlkə də işin 234.4.4.4.4 keçirilməsi üçün. Çünki həqiqətən də heç bir şey yoxdur, amma buna da ümid çox azdır. Çünki indiyə kimi də belə işlər olur, öz şahitlərinlə bilirsiniz ki, heç o şərtlər olmasa da, yəni o 234.4.4.4.3 vacib şərtləri var, alan, satan, narkotikin satış miqdarında ayrı-ayrı hükümlərdə olması, tərəzinin olması, bunlar heç biri yoxdur. Və ən əsas şərtlərdə biri də bu idi ki, bir vəsadətdə verildi ki, onun Nəriman metrosunun yaxınlığında yerləşən vergi departamentinə gəlib öyrən alması. Və onu da vəkil vəsadət verildi ki, əgər doğru gəlibsə, bu əgər dövlət idarəsində gəlirsə, niyə yanında narkotik gətirməli idi? Ona görə də onun orada olması haqqında sübutlar qoyulsun. Lakin bildirdi ki, bu sübuta ehtiyac yoxdur, ona görə ki, o heç mübahisə predmeti də deyil, çünki öyrən almasın gəlir. Yəni, öz maraqlı da deyil olar ki, dövlət idarəsindən gedən adam niyə cibində narkotik aparmalıdır? Yəni, bundan əvvəl də bununla rastlaşmışıq ki, səhvələ məhzə mütərdib orucudurlar. Adamı kənd sovetinə də, adı nə qeyd olunur, icra nümayəndəliyinə çağırıblar. Bu icra nümayəndəliyinə dedir. İcra nümayəndəliyinə cibində filan qədər narkotik olur gedir. Bilir ki, polislər olsa bunu gözləyir və bu prinsipi olaraq cibində narkotik gəlir ki, orada falsın polislərə versin ki, mən narkotik istifadəsindəyəm. Yəni, növbəti bu məhkəmələrdən biridir. Bildiyiniz kimi artıq 6 nəfər, cəmi 6 nəfər siyasi mühafizə readmissiya proqramı çərçivəsində deportasiya olunur. Və bu 6 nəfərin də hamısı, yəni bir nəfər kimi hamısı həbs olunur. Onların 5-i narkotik ittihamıyla, biri başqa ittihamla. İndi sabah yenə deportasiya gözlənilir. Yəqin ki, tezindən bu işlər təkrar olunacaq. Təəssüf ki, biz bunu nə Almanya səfirliyini, nə Almanya səfirliyinin vasitəsilə Almanya dövlətini, nə də öz miqrasiya idarəmizin nəzərinə çatdıra bilmirik ki, bütün siyasi məhkumlar geri qaytarılanda şəhərlərini həbs olunur. Yəni bizdə olan məlumata görə Ziya İbrahimli hələ ki inzibati həbs altındadır, O birlər isə 5 nəfər hamısı cinayət işinin, yəni bildiyiniz kimi 4 nəfər narkotik yanıyla, 1 nəfər də tutuq alınıblar. Pünhan Kərimlinin atası Vahid Kərimov məhkəmədə şahid qismində ifadə verdiyini bildirib. Bunlar hamısı iftiradır, cəfəngiyatdır. Sadəcə olaraq mən oğlunu Kərimlə, Böyəkdanla yanı siyasi baxışına görə həbs eləyiblər. Əgər doğrudan da ədalət məhkəməsidir, məhkəmə ədalətli keçiriləcək və orada prokuror var idi, Orxan Kəngərlidir, adı və soyadı. Mən ona sual verdim ki, və
Yaxşı, əgər mənim oğluma 234.4.3 maddəsi qoyulur, yəni ən ağır statiya, əgər bu narkobaron idisə, nə üçün onun yaşadığı ərazidə və yaşadığı evdə axtarış aparılmadı, cibindən 10 qram çıxıb, ancaq bəlkə də onun evindən bəlkə tonlarla da ola bilərdi. Yəni, cavab vermədilər və mən orada vəsadət aldım ki, nə üçün mən günahının yəni dəstəkləyənlər və qovma qrəbəsi nə üçün bıraxılmır. Məhkəmənin də sonu edimə qayıtı dedi ki, hakim Samir Əliyev, çağır gəlsinlər. Elə bunu dedi və məhkəməni bağlı elan etdi. Çox gülünç vəziyyətdə, doğrudan da məhkəmə keçirilir. Hələ ki, ədalətsiz məhkəmədir. Bəlkə də indi nəsə fikirləşərlər bəlkə də. Baxaq görək, yəni, iki həftiyədən sonra elan edirlər ki, qabaqdan bayramlar gəlir, tədbirlər gəlir, nələr olacaq, yəni iki həftə təxirə salındı. Mən sonra vacib bir məqamı mən unutdum, demək, yorulmuşluqdan deyirdi ki, deməli, Pünhan bir vəsadət də deyirdi ki, onun güya həmən müddət soruşan dərməkdə olması haqqında məlumatı telefon vakansiyasında yoxlamaq mümkündür. Və bu da qəbul olunmalı. Yəni, bu çox vacibdir. Əgər deyilir ki, orada kənd əhmətlidə narkoz qalır. O isə deyir ki, mən heç vaxt heç buna kənd əhmətlidə ümumiyyətlə olmamışam, olmayadan qaydandan sonra. Yəni, bunu çəkin də deyilir bizə. Telefonun da patisiyonu yedir ki, bununla yəndirmişimdə. O vəsadətdə qəbul olunmalı. Bir sözlə, Pünhanın heç bir vəsadəti, özü məsələn vəsadət qaldırdı. Ha, heç biri təmin olunmadı. Mən də belə 4 ay ilə, 4 ay yarım ilə Pünhanın Almaniyadan gətirdiyi telefon, müstəntiq Elnur Məmmədovdur. Mən bu 4 ayda bəlkə 40 milyon dəfə ona demişəm, o telefonu az, bəlkə kimlənsə o narkotik alı verilir, qoy zəng eləsin, məhsul bu teliyir. Əksinələr olsun ki, nə bugünkü günə qədər nə onun telefonunu mənə qaytarırlar, nə telefon açırlar, yəni hamısı şərb böyükdən yanı, yalanlar, zəfəngiyat, iftira hamısı, nə bilim valla. Nə deyim, indi uşaqdır, o deyil, dünən həyat yoldaşından daha, həyat yoldaşı ki, Almaniyada yəni qaldırıb ki, mən ailədən boşanıram, çünki mən qorxuram Azərbaycana gəlməyə. Mən gəlsəm, Pünhan kimi mənə də həbs eləyəcək. Bu nə olur? Bir Azərbaycan gəncinin ailəsini darmadağını elətdi. Elədi bu Elman Quliyi göstərişlə, sifarişlə bir ailənin, gənc ailənin taleyini məhv elədilər. Mənim ailəmi darmadağını elədilər. Gəlin tərəfin ailələrini darmadağını elədilər. Mənim o bir oğlumun evi darmadağını oldu. Allah bunların bəlasını versin. Kəndən böyükdən al. Elman Quliyev, bir də səslənirəm sizə, YouTube kanalını. Nə vaxt istəsə öz mənlə defata çıxa bilərdim. Əgər mənliliyim, işliyim varsa, istər Surxay olsun, istər o Abursu Nəcəf olsun, istər o kimdirsə dördüncü adam. Gəlsinlər mənlə, çıxsınlar mənə sübut eləsinlər ki, sənin oğlun doğrudan da narkobarondur. O bir də narkotika adını düzgün desə, mən oğlumdan imtina edəyərəm. Mən əksinə deyərəm ki, ona 12 il yox, ona ömürlük həbit cəzası versin. Əksinlər olsun ki, bu yalandır. İnşallah vaxt zaman gələr Elman Quliyev və Elmanın əməkdaşları öz bəlalarına çatırlar. Bəla bizə Elman Quliyev kimlərindən gəlir. Allah onların balalarına elə bir bəla verər ki, heç yığdıqları o rüşvət pulina, o korrupsiya pulina, xalqın yanı kəsib məzlum bu Azərbaycan Respublikasının kasıb uşaqlarını, evladlarını şərlə böyükdən həbs edirlər. Allah onların qarşısından çıxardır inşallah.